چرخید که شور محشر آمد، این قصه ز سوز جگر آمد. برخیز که شور محشر آمد، این قصه ز سوز جگر آمد. Əmir, qamışlıq başdan ayağa tələdi. Onların qarşısına 10 qoşun da göndərsən faydasızdır. Nə qədər ki qamışlıqdadılar, onlarla bacara bilməyəcəyik. Şəbəsdən nə xəbər? Şəbəs də mənim adamlarımın çoxu kimi qoca nəhdinin tələsinə düşüb. Əlbəttə, mən ona bu xətəri agah elədim. Görünür, Bəsrə imarətinin məsliyi onun eşitməməyinə bahis olub. Kinayə ilə danışma, Yəbnəhür. Şəbəs ardadır. Ərz elədim, Nəhdi və dostlarının ovu oldu. Öldü? Çox təəssüf ki, bəli. Buyur, ağlı Kamil. Muxtarın təzə möcüzəsi qamışlıq idi ki, ondan da qafil olduz. Necə bilmədiniz ki, qamışlıqların içi tələ ilə doludur? İnanırdım ki, Muxtar qəflətən hücum edib öldürməz. Görünür ki, bu anasız kəzzabı yaxşı tanımamışıq. Bugün nə kifayətdir, geri çəkilmək şey buracalım. Bəli, əmir. Sahib, bizim bugün düşmənə vurduğumuz sillə çox möhkəm idi. Ən azı bir gün vaxt lazımdır ki, özlərinə gəlsinlər. Ona görə də elə ki, qoşun dünənki ağrı acısını yaddan çıxara bilsin. Bir də işini bitirən kimi mənim çadırıma gəl. Gərək gizli bir məsələ barədə söhbət eləyək. Oldu, əmir. Qardaşlar! Bu neçə son günün qəmli hadisələrini unudun. Hərçənd ki, bizim İranlı qardaşlarımızın faciəli qırğını bizim ürəyimizə yandırıcı bir dağ olduğunu bilirəm. Arxayın olun ki, sabah onun məlhəmini döyüş meydanında tapacağıq. Əmir Muxtarın vücudu
ve Allah qoşunun hünər göstərməsilə sabah elə möcüzələr görəcəksiniz ki, buna inanmaq münafiq və qərəzkarlar üçün çətin, düşmənlərin gözü isə bunu görməklə hədəqəsindən çıxacaq. Odur ki, yaxşı yeyin, yatın və Allaha təvəkkül etməklə acı xatirələri torpağa gömün. Sahib, bax bu qoşun Həzrəti Haqqın nəzər elədiyidir. Onun məramında məğlubiyyət sözünə yer yoxdur. Bizim dünənki qurbanlarımız rəmiyi cəmarət idi ki, Allah qoşunu o şeytandan qafil olmasın. Möcüzə, yəni mən. Mənim yaşımda bir qoca kişi adətən əsa ilə yol getməli, əlləri əsməli, yavaş-yavaş getməli, beli də ki, bükülməlidir. Mən sizin babalarınızın yerindəyəm. Həzrəti Haqqın nəzəri olmasaydı, bin əmrin əhdi necə axı ata minib, qılıncı bax belə oynada bilərdi və Zübeyrin bir dəstə cavan qolçumağını yerindəcə məhv eləyə bilərdi. Nə qədər tələfat vermisən, qamışlıq qurbağası? Hələ ki, dəqiq bilmirəm. Təqribən adamlarımın yarısı qamışlığa giriblər. Təkdükü bayra çıxdılar. Qəribədir, şəbəs necə tələyə düşdü? Demişəm axı, qocanın hücumu nəticəsində. Bu cür qəflət və ehtiyatsızlıq şəbəsdən uzaq idi. Səndən nə gizlədim? Mən də qorxu ürküsüz nəhdiyə yaxınlaşdığını görəndə təəccüb elədim. Hətta birlikdə bir neçə kəlmə söhbət elədilər. Nə barədə? Bilmirəm. Mən onlardan uzaq idim və səslərini eşitmirdim. Birdən şəbəs kəlləsi üstə atdan yerə yıxıldı. Və sən heç bir iş görmədin? Nə edəməliydim? İki ayağım var idi, iki ayağım da borc alıb aradan çıxdım. Başıma at təpməmişdi ki, şəbəsin qisasını almaq üçün canımı təhlükəyə salım. Bəli, xüsusilə də Kufə şəhərbanlığının hökmünün qurumadığı bir vaxtda, hə? Məhəlləb, sən İbn Hürrün dediklərinə inanırsan? Hansına? Elə bu şəbəsin ölümü barədə uydurduqlarını. Mən inandım ki, şəbəs ölüb. Əlbəttə, nə bugün, nə də qoca nəhdinin əli ilə. Şəbəs qılıncının dəyərini tələb elədiyi zaman öldü. Biz gərək elə bu gecə geri çəkilək. Hətta öz qüvvələrimiz belə sübh açılana qədər hədəfimizdən xəbərdar olmasınlar. Bu gecə hava qaralan kimi qüvvələrimizin yarısı ilə kufi hərəkət elə. Atlarınızın ayağına keçə bağlayın və səsküysüz dəryadan keçin. Gün çıxan kimi çapın ki, Hərurə məntəqəsindən çıxasız. Əgər kimsə maraq ucbatından sorğu-sual eləsə,
Deyərsən düşmənə gecə hücum eləmək üçün hərəkət edirsən. Hər oradan uzaqlaşan kimi qoşununa izah eləyə və bu barədə onlara məlumat verə bilərsən. Kufiyə çatan kimi əsas qüvvələri şəhərin baş darvazasına qoy və sarayın anbarlarını azuqə ilə doldur. Hər oradan xaric olarkən casus olsa və bizim xəbərimizi onlara çatdırsa necə? Şəbəsin öldürülməsi ilə güman eləyirəm ki, Musəb və Mühəlləbin ordusuna vəlvələ düşüb. Güman eləmirəm bizim geri çəkilməyimizi düşünsünlər. Bugün biz meydanın fatihi olmuşuq. Tərəfdarlarımızdan ibarət bir dəstə ayırmışam ki, yola düşməzdən əvvəl gecə hücumu ilə sizin üçün yol açsınlar, yaxşı? Kaş ki, mən qalardım, siz gedərdiniz. Sənin səmimiyyətindən xəbərdaram, sahib. Amma bugün düşmən Muxtarın adından daha çox qorxur, nəinki qüdrətindən. Ona görə mən qalıram, düşməni məğlub eləyim ki, Kufiyə sağ salamat çatasın. Cəsarət olmasın, əmir. Bilirəm ki, tədbirinizdə hər cəhəti nəzərə almışsınız. Boğazımı bir söz tutub, deməsəm boğularam. Kufəllərin vəfasızlığından müğayət olun. Heç vaxt Kufə cəmatının vəfasına bel bağlamamışam. Əcəmin vəfası Kufəllərin vəfasız günlərində mənim ehtiyatım olub. Düzdür, mərhum Bin Şümeytin qəfləti əcdahaya dönərək qiyamın çətin günlərinin ehtiyatını udub. Amma hələ də elə gözə görünməz qüvvələr var ki, zəruri vaxtlarda meydana gəlib qiyamı mühafizə eləyərlər. Get, sahib. Arxayınlıqla get. Öz əhləyalını və hökuməti mənsəb sahiblərini saraya apar. Bizim ömrə və ümmü sabitimizi də unutma. Ömrə gələcək. Amma ümmü sabit bəlkə biraz tərsliyə elədi. Təhqirlərini eşitməməzliyə vur və onu razı sal. Kufədə görüşmək ümidi ilə. Bu dinsiz kəzzab əcəmlə də əcəmsiz də füsünkar olduğunu sübut elədi. Kaş ki Şəbəs öldürülməyəydi. O muxtarın nə bəla olduğunu və başında nə olduğunu bilirdi. Mən Şəbəsin öldürülməsinə şübhə eləyirəm, qardaş. Nəyinə şübhələnirsən? Hələ bilmirəm. Mənə elə gəlir. Şəbəs ehtiyatlı və hiyləgər adam idi. Asanlıqla quyruğunu təliyə salmazdı. O döyüşün qaydalarını bilirdi. Təhlükə və tələlərindən, eniş yoxuşundan agah idi. Kiminsə ona bata bilməsi ağla sığmazdı. Cəfərin gümanları düzdür, Mühəlləb. Niyə güman və hissiyatın dalınca düşək, bir halda ki, hər şey biz istədiyimiz kimi gedir? Hər şey biz istədiyimiz kimi olsaydı, bugün Muxtarın beli bükülərdi. Mən dəqiq bilirəm ki, Şəbəs elə şeylər bilirdi ki, biz bilmirik. Məsələn, nə şeylər? Elə bu Muxtarın geri çəkilməsini, gizli qüvvələrini, ağla sığmaz fəndlərini, gözə görünməz qoşunlarını. Şəbəs müftə daşatdı ki, təsadüfən sərçə əvəzinə kök bir ahı ovladı. İstədi özünü baha satsın və satdı da. Bəsrə imarəti ucuz deyil. Elə bu özü müəmmalı deyil, cənab Mühəlləb. Şəbəs bu qədər vəsvəsə ilə, yaxşı alış-veriş şərti ilə, bəsrə imarəti ilə kəbini kəsdi, amma bəy otağına girmə ürəyində qaldı. Təəccüblü deyil. Şəbəs həddindən artıq dünya mallı hərisi idi, cavan. Niyə güman eləmirsən ki, bəy hücrəsinə girmək həvəsi ilə təpəs üstə yıxılıb? Şək eləməyin ki, Şəbəs Bəsrə imarətinin qəbaləsi ilə Bəni Zübeyr hökumətinin vəbalı olacaqdı. Allaha şükür ki, şəhəri sizdən uzaqlaşıb. Mühəlləb, biz ilk döyüşdə şəxsən Muxtara məğlub olmuşuq. Sən bu baş verənlərdən narahat deyilsən? Yox. Niyə? Bundan əvvəl ərz eləmişəm. Muxtar qoşununun əsas hissəsi olan əcəmiləri itirdiyi üçün bizim qarşımızdan müqavimət göstərə bilməz.
O hər oradan məzara yer dəyişmə elədi ki, qamışlıq və su maniyələri ilə bizi zəhmətə salsın. Və həqiqətən də saldı. Onun bugün öz qüdrətini nümayiş etdirməsi həmin yer dəyişmənin nəticəsidir. Səhv eləmirəmsə Muxtar, bu son sıçan pişik oyunları ilə geri çəkilmək tədarükündədir. O istəyir döyüşü küfənin daxilinə çəksin, daxilinə. Muxtar və geri çəkilmək. Bu mümkün deyil. O özünü kərrar qeyri fərrar adlandırır. Bu hesablamalarınız və uzaq görənliyiniz bir quruşa da dəyməz. Muxtarın geri çəkilmək fikri olsaydı və küfəni döyüş meydanı eləmək istəsəydi, küfədən çıxmazdı. Elə söz deyin ki, ağla uyğun gəlsin. Mənim vəzifəmdir ki, öz nəzərlərimi deyim. Əmir seçməkdə ixtiyar sahibidir. Nəzərimi qəbul eləməyə də bilərsiniz. Müəllib, əgər sabah Muxtar yenə də bugünkü kimi meydan suluyub bizim və qoşunumuzun canına lərzə salsa, elə bir iş görərəm ki, əslində mən onu eləmək istəmirəm. Mən sizin israrınızla sizin yanınızdayam, əmir. Hədələrinizdən nə qorxum var, nə də incikliyim. İstəyirsinizsə bundan sonra sakit oturum, ağılsız sözlər söyləməyim, baş üstə. Mən susaram. Məhəlləb. Sən bizim qoşunumuzun beynisən. Elə elə ki, sabah Muxtar meydanda məğlub olsun. Lap yaxşı. Sabah özüm meydana gidəcəyəm. Ümid eləyirəm ki, üzüqar olmaram. Məsləhət görürəm ki, məni ağıllı məşvərətçidənsə, xeyrxah ata hesab eləyəsiz. Gecəniz xeyrə qalsın. Nə əcəb, əmir Muxtar, gecə hücumuna razılıq verib. İranlı dostlarımızın qəribcəsinə öldürülməsinin qarşısında gecə hücumu nə olan şeydir ki? Bugün nə tələ qurmuşsan, qoca? Zübeyrilərin Mühəlləb adında arpa qədər ağıllıları var ki, heç vaxt bir dəlikdən iki dəfə sancılmaz. Yəqin bugün sahibin hünər göstərmək günüdür ki, hücumunu dünən gecədən başlayıb. Mən ki xəbərsizəm. İsmail. Get. Səhv eləmirəmsə bugün sən meydandarlıq eləməlisən. Get. Nə edirsən, Mühəlləb? Qəfil öldürmə, cadu və sehirlə Muxtarın işini bitirəcəyəm. Deməli, Muxtarın qorxusu səni də xurafatçıl eləyib? Nə qədər ki bu qamışlıq var, Muxtara qələbə çalmaq mümkündür.
Bu qamışlığa elə bir od vuracağam ki, yandırıcı naləsi onu eşidən hər bir kəsi məcnun eləsin. Buyurun cənab müəllim. Sən hiyləgərsənsə, Muxtar hiylənin atasıdır. Əcəb cadı eləmisən. Qorxmasaydım, Muxtara Musa Kəlimullah, bax bu oda isə onun möcüzə vəsası deyərdim. Xoşalam ki, rəqibim güclü möcüzəkardır. Bizim dövlətimizin taleyini bugünkü döyüş müəyyən eləyəcək. Məbadə onu bir rindani atəşbazlıqda uzasan. Get görüm ağazadə. Get, hər nə görmüsənsə qardaşına danış. Muhallebin bugünkü məharəti, ürəyində bir misqal cürəti olan hər kəs üçün tamaşa olunasıdır. Muxtar, bilirəm indi küfə yolundasın. Kaş məzarda qalardın və Muhallebin hünər və bacarığını görərdin. Əsgərlər yorulublar. Yaxşı olar ki, biraz istirahat eləyək. Yox, Yazdan. Qorxuram Həruranın xəbəri bizdən tez küfəyə çata və işləri körləyə. Sən ki küfəlləri tanıyırsan, qarışqadan fil düzəldirlər. Kifayətdir ki, Muxtarın geri çəkildiyini bilsinlər. Elə şayə yayacaqlar ki, sanki qiyamın matəm məclisidir. Bu tələdir. Getməyin. Thank you.
Qalx qoca aslan. Göstər ki, Zübeyirlərin canavarları bizim qoca aslanları məğlub eləyə bilməzlər. Yox, get, Bincadi. Mən Allahdan istədiyimə çatmışam. Muxtar. Muxtar. Muxtar sizi gözləyir. Birlikdə gedək, git. Yox, vaxt itirirsən, Bincadi. Elə mühəllibin güman elədiyi kimi oldu. Mən hələ inana bilmirəm ki, Muxtar Kufəyə tərəf geri çəkilib. İnansan da, inanmasan da, quş qəfəsdən çıxıb. Neyəyik, mühəllib? Doğrudan bilmirsən? Əgər bilsəydim, sizin alimanə yürütdüyünüz fikirlərə möhtac olmazdım ki. Sən Muxtarı anasından da yaxşı tanıyırmışsan. Görünür, cənab mühəlləbin göbəyini sirlə, rəmzlə kəsiblər. Bəzən o qədər müəmmalı olur ki, ürəyimi qorxudub şəkkə salır. Görünür, sizin göbəyinizi də şək küpe ilə kəsiblər, ağazadə. Şək yaxşıdır, amma bu şərtlə ki, xəstəliyə çevrilməsin. Mən özüm də Cəfər tərəfdən üzrü təqsir istəyirəm. Bundan sonra bizim əvəzimizə sən əmir və nəhy elə, Əmican. Siz buyurun, neyniyək? Elə bu gecə İbn Hür və qoşununu Kufiyə ezam elə. Məbadə Muxtara fürsət verək ki, Kufəlləri allatsın. Elə bu gecə işə başla, Cəfər, tez. Oldu, əmir. Tərəddüd eləmə, Cəfər, get. Gedirəm, qardaş, amma mən əminəm siz ki... Siz hələ də Şəbəsin ölümündən şübhələnirsiniz. Güman eləyirsiniz ki, onu İbn Hür öldürüb, bəli. Güman etmirəm, cənab mühəlləb. Əminəm. İbn Hür Muxtarın muzdurudur. Hal-hazırda bu barədə araşdırma aparmağın məsləhət deyil. De görün, Muxtar neyib? Geri çəkilib. Bəs hara geri çəkilib? Kufəyə. Bədbəxtlikdən biz dəhşətli məqlubiyyət uğradıq. Axı bu necə baş verdi? Xəyanət, xanım, xəyanət. Mühəlləb elə bir hoq elədi ki, ərəblər əcəmlərdən şübhələndi. Qoşunun birliyi pozuldu. Bəs Kiyanla Bin Kamil neynədilər? Qoşunun əmiri Bin Şümeyt idi, Banu. İsrar elədi ki, əcəmlər atdan düşsünlər. Əcəmlər tabi oldu və iki tirəlik düşdü. Kiyanla Bin Kamil hər ikisi dünyadan getdi. İlahi, sən özün kömək ol. Görünür, Əmir Muxtar Kufəni döyüş meydanı eləmək istəyir. Niyə də olmasın? Hamı bilir ki, Muxtar ağır meydanlardan keçib, təhlükəli vaxtlarda neynəmək lazım olduğunu yaxşı bilir. Allah ağzınızdan işitsin, Banu. Elə cənab sahib də belə düşünür. Göstəriş verib ki, Kufəyə tərəf hərəkət edəsiniz. Bəsdir daha sabit. Atan qılıncdan nə xeyir görüb ki, sən də görəsən.
Valla get kılıncdan oynamaqdansa kitab oxu ki, atan kimi səni təliyə salmasınlar. İnsanın təbiəti döyüşlə bağlıdır, ana. Müharibə ilk gündən olub və olmaqdadır. Arxasını qılınca döndərən kişi, əlində qılınc olan şəxsdən tez torpağa düşər. Bu hərbə zorba sözlərində muxtarın mirasıdır. Ürəyim şad idi ki, oğlum münəccim olacaq və anasının qara taleyini işıqlandıracaq. Sabitçin, zəhmət olmasa ananı çağır. Onun üçün xəbər gətirmişəm. Anamla nə işim var? Bu evin kişisi mənəm. Xəbərini mənədir. Sabitçin, mənə əmr olunub ki, xəbəri anana çatdırım. Get xəbər elə, pəhlivan. Nə xəbər var? Çox şeylər olub, xanım. Kufə qoşunu hal-hazırda Kufəyə geri çəkilməkdədir. Əmir Muxtar istəyir, döyüşü Kufənin daxilinə çəksin. Əmr eləyib ki, siz də tez bir vaxtda Kufə sarayına gedəsiz. Ya sahibi səbir? Ürəyimə dammışdı ki, Ali Zübeyirlə olan bu döyüş Muxtarın evinin xaraba qalması ilə nəticələnəcək. Bəhbə, Ömrə xanım, ziyarətinizdən çox şadam. Deyin görüm kimsiz? Məni tanımamağa haqqınız var. Bir neçə vaxt bundan əvvəl ərinizin qarşısında döyüşən adi əsgərlərdən biriydim. Taleyin işini nə bilmək olar? Əşdərin oğlunun tamahkarlığı və tək yeməsi bahis oldu ki, mənlə Muxtar arasında yerlə göy qədər fasilə yaransın. İndi Zübeyrin oğlunun qoşunundayam. Və qərar alınıb ki, Kufənin fətindən sonra min firqəsi olan Kufənin şəhərbanısı olum. Tanıdın? Kaş ki, məlliyin də adın kimi olaydı, Yəbnəhür. Bu uşağa bir bax. Qorxusundan az qala bağrı yarılsın. Sənin bu işin cömərtlikdəndir? Əbədə, cömərtlikdən çox uzaqdır. Bizim Muxtarla davamız var, ailəsi ilə yox. Yaxşı olar ki, biləsən, əziz və ədalətdən dəm vuran ərinin əli mənə çatmadığı bir vaxtda o mənim əyalımı cəzalandırdı. Mənim əlacım olsaydı, sizi Kufəyə kimi müşahidə eləyərdim. Amma neyniyim ki, mən əmr quluyam. Yərək cənab Musəbin xidmətinə çataq, qəti qərar onunkudur. Atanın əmridir, ana. Gərək saraya gedək. Canımdan bezməmişəm ki, saraya gedim və diri-diri torpağa bastırılım. Nəs gətirmə, ana. Sən bədbinliyə adət eləmsən. Yadındadır, Şümür və tərəfdarları ilə döyüşdə də daim atanın canına nıqqıldırdın.
Onlar da sarayı mühasir eləmişlər. Axırda nə oldu? Ata siyasətlə onları məhəttəl qoydu və dərslərini verdi. Musevin məsələsi Şümür və onun kimilərinkindən fərqlidir. Nə muxtar sabiq muxtardı, nə də ətrafındakilər həmin adamlar. Bütün bacarıqlı sərkərdələri öldürüblər. İranlı Kiyan, Ərəb bin Kamil, bin Ənəz, bin Şümeyd hamısı gediblər. Əşlərin oğlu da ki, padişahlıq həvəsinə düşüb, muxtarla arası dəyib. Muxtar tənhadır. Onun qüdrəti olsaydı, hər orədə Musevin qarşısında müqavimət göstərərdi və küçədə döyüşməzdi. Geri çəkilmək döyüş qaydasıdır, ana. Bəli, bu şərtlə ki, meydanı Kufə olmasın. Musev Kufəyə gəlsə, Kufəlilər onun ayağının tozunu gözlərinə sürmək edəcəklər. Çox da təəccüblü deyil, ana. Muxtarın arvadı yanında qalmadığı bir halda Kufəlilərdən nə gözləmək olar? Sən atama aşıqsən, ya yox? Necə? Bunların sənə nə dəxli var? Dünyanın axırı çatıb valla. Abrı tullayıb həyasını da itirib. Sən qızsan ki, mənlə eşq barədə danışırsan? Küfür deməmişəm, ana. Sən atama aşıq olsaydın, onu tərk eləməzdin. Bil, bu evdən tərpənməyəcəyik. Sən gəlmə, ana, mən gedirəm. Qələt eləyirsən. Məyər mən ölmüşəm ki, oğlum hər nə istəsə eləsin, atanın yersiz qürur və inadkarlığı ilə bacara bilməmişəm. Amma sənlə bacararam. Ged zirzəminin içinə. Ana! Kəs səsini. Hələ bilmirsən ki, hər kim Kufə sarayına daxil olsa, muxtarın cinayətinə şərikdir. Musev sarayı ələ keçirsə, hamının boynunu vuracaq. Sənin dağın ürəyində qalacaq. Kaş şəriət icazə verəydi ki, mənim kimi bir oğul sənin kimi bir anaya qarşı çıxaydı. Hələ indi başa düşürəm ki, niyə? Niyə muxtar bu evə bağlı deyilmiş? İçində eşq olmayan ev cəhənnəmdir. Hara sabit? Getmə oğlum. Əlim sınsın, getmə. Mən sənsiz dözə bilmərəm oğlum, getmə, getmə. Mən ölərəm sənsiz. Nailə! Nailə, qara günə qalmış əbamı gətir, tez! Siz evin mühafizəçilərisiniz, yoxsa müqəvva? Allah eləməmiş, xəta eləmişik. Kör idiniz, görmədiniz oğlum evdən qaçdı? Ağazadə qaçıqan deyil, Banu. Şükür Allaha olduqca ağıllı, ədəblidir. Yəqin saraya tərəf gedib. Bunu cənab muxtar tapşırmışdı. Siz nə vaxt təşrif aparacaqsınız, Banu? Mən heç bir cəhənnəmə getməyəcəm. Ata oğul bir-birini görsələr, fələk də onları bir-birindən ayıra bilməz. İlahi, oğlumu mənə qaytar. Sahib! Bəh-bə, gözlərim münəccim Əmirzadəni görməyə şad oldu. Ayımız nə vaxt əqrəb bürcündən çıxacaq, sabit? Bu sözlərin vaxtı deyil, sahib. Kömək elə bir guşədə gizlənim. Niyə? Allah eləməsin. Yoxsa əmirzadəmizi təhlükə gözləyir. Yox, sahib. Anam. Hə, başa düşdüm. Yəqin ki, hörmətli valideynizlə saraya gəlmək üstündə dava eləmişsiniz, hə? Hekayəsi qəmli və uzundur. Tez ol, sahib. Bu saat gəlib çatacaq. Ya sahibi vəhşət. Get, get o tərəf arabasının içinə. Hardadır? Hardadır oğlum? Və əleykəssalam, Kufə şahının xanımı. Şabanı olmaq sizin ana bacınıza qalsın. Mən inatkar bir oğlanın anasıyam ki, qoru olmamış məviz olmaq istəyir. Hardadır? Kim, Banu? Oğlum! Mən xəbərsizəm. Hə, yadımdan çıxmışdı axı, sən də muxtarın tayısan. Yalan sizin zatınızdadır. Yorulmayasan, əmir. Sağ ol, Sərdar. Nə xəbər var? Xəbər elə sizə göndərdiklərimdir. Düşmən qüvvələri Fəriyə şəhər girişində yerləşiblər. Biz də təqribən 3-4 aylıq ehtiyat azuqə yığmışıq. Kufə cəmaatından nə xəbər var? Çox evlərinə pənah aparıb. Elə bil Kufə boş qalıb. Bu yaxşı əlamət deyil. Cəmaat meydana gəlməsə, müharibə işimiz düyünə düşər.
Bu cür biyabırçılığınla atamı biyabır eləyəcəksən. Az danış, gəl. Eləmə. Elə bilirsən qaça bilməyəcəm. Zəncirə bağlansam da yenə qaçacağam. Qələt eləyəcəksən. Dedim sənə gəl. Ata! Mənə kömək elə, ata. Anam istəmir saraya gəlsin. İstəyir məni sizdən ayırsın. Əminsən ki, atanın yanında qalmaq istəyirsən? Bəli, ata. Mən muxtarın oğluyam. Hər cəhətdən onun varisiyam. İstəmirəm təkcə bağının, evinin və malqarasının varisi olum. Muxtarın ən yaxşı mirası onun qılınc və şücaətidir. Afərin, oğlum. Amma unutma ki, muxtarın əsas mirası Əliyə aşiqlikdir. Muxtar, ömründə bir dəfə də olsa sözümü yerə salma. Oğlumuzun cavanlığına rəhm elə və onu mənə bağışla. İstəmirəm ciyərimin parçası qüdrət canavarlarının ovuna çevrilsin. Nariyə, Zübeyrin oğlanları muxtarın sükut eləyən oğlundan dəhşətlidirlər. Əlləri sabitə çatsa onu öldürərlər. Bu uğursuz sarayda sizi məhv eləyəcək. İnnəmə əllə usri yusra. Sən də yaxşı olar ki, sarayda qalasan. Bacarmıram, muxtar. Öz əlimdə deyil. Mən həmişə deyinmişəm ki, sənin canını hifz eləyim. Səndən ümidimi üzəndə onu oğluma bağladım. Çünki sənin nəfəsini verirdi. Əfsus, taleyim bu imiş ki, arzularım həsrət olsun. Çox yaxşı. Bu da muxtara olan eşqin cəzası. Nariyə. Dik başlıq olmasın. Sən elə bir kişinin xanımısan ki, şərafət və qeyrətini heç bir gövhərlə dəyişməz. Sahib. Ömrə hardadır? Bədbəxtlikdən Ömrə xanım Zübeyrlərə əsir düşüb. Allahın salamı olsun Əmir Müsəb ibn Zübeyrə. Allahın salamı olsun sizə. Təzən nə xəbərin var, cənab Şəhriban? Kufənin bütün köməkçi girişləri açılıb. Kufə əhalisinin bir hissəsi Əmiri qarşılamağa hazırlaşırlar. Bir dəstəsi də sükut eləyərək evlərində qalıblar. Əsas darvaza, yəni saraya açılan darvaza muxtarın dostlarının ixtiyarındadır. Kaş ki, küfənin əsas darvazasından daxil ola biləydim. Daha cığır və dalanlarından yox. Qardaş!
Düşünürəm ki, əsas darvazıya hücum eləyib yolu aça bilərik. Bu çox təhlükəli işdir. Niyə? Kufənin əsas darvazasına hücum eləməklə muxtar kifayət qədər bəhanə əldə eləyəcək. Kufənin bir tərəflərini təhrik eləyəcək və bu müharibəni başlamaq ittihamını bizim boynumuza atacaq. Sənin nəzərin nədir, müəllib? Mən cənab şəhərbanın nəzəri ilə müvafiqəm. Bizim Kufə şəhərinin daxilindəki döyüşümüz bir çox cəhətdən çətindir və bizim ziyanımızadır. Bizim qoşunumuz Kufədə qəribdir. Neçə müddətdir evlərindən uzaqdılar və arvad uşaqları üçün darıxıblar. Müharibə zamanı azuqa və yemək tapmaq da çətin məsələdir. Kufəllər qətiyyən bizim şəhərə gəlişimizdən təhlükə hiss eləməməlidirlər, yoxsa işimiz düyünə düşər. Aydındır ki, muxtar hiləgərcəsinə istəyir ki, bizimlə Kufə cəmaatını bir-birinin canına salsın. Tövsiyə eləyirəm ki, siz bu davadan çəkinəsiz. Bizim Kufə cəmaatı ilə rəftarımız müharibənin nəticəsini müəyyənləşdirəcək. Lap yaxşı. Yəbnəhür, Kufəyə yardımcı girişlərdən daxil olacaq. Sən Kufəni və Kufəlləri yaxşı tanıyırsan. Məhəllələrə diqqət və tayfaların xüsusiyyətlərinə əsasən, şəhər nahiyəsindəki əmirləri təyin elə. Onlara sifarişlə təkid elə, cəmaatla mehriban olsunlar. Qoşunun ehtiyacı olan şeyləri insafa uyğun qiymətə alın. Məbada cəmaatın namusuna napak gözlə baxa və ya onların malına tamahla nəzər salalar. Xatakarlar şiddətli cəza ilə cəzalandırılacaqlar. Bəli, əmir. Bir də Banu Ömrə, Muxtarın arvadı və Noman İbn Bəşirin qızı təsadüfən bizimlə qarşılaşdılar. Karvanını ehtiramla gətirdim ki, özünüz onun barəsində hökum verəsiniz. Eşitdin, müəllib? Allah hər tərəfli bizim yar və yavərimizdir. Özümüzü o zəhmətinə salmadan, o öz ayağı ilə bizim tələmizə düşdü. Hardadır? Sizin bir neçə addımlığınızda. Əgər istəsəz, onu xidmətinizə gətirərəm. Yox, cənab şəhriban, yox. Onun görüşünə biz gedərik. Necə olub ki, bu qadın muxtardan ayrı düşüb? Bu qadın Lafqa kəndinin sakinidir. Görünür, gec tərpənib və muxtara çatmayıb. Bu, muxtarla eyni əqidədə olan qadındır? Bəli. Eşitmişəm, muxtarın bərk aşıqıdır. Bəxtin gətirib, Musab. Bu qadını əsir eləməklə muxtarın yarısını sındırmışıq. Casuslarım xəbər veriblər ki, Səmurat İbni Condəbin qızı, muxtarın birinci arvadı da öz evində qalıb və saraya gəlməyib. Bu qadın muxtarın əqidəsi ilə bərk müxalifdir. Səmurat İbni Condəbi tanıyırıq, müəllib? Müəyyən həddə. Peyğəmbər nifrin elədiyi həmin şəxs deyil? Niyə? Allaha and olsun, muxtar elə bu səbəbə görə azğındır və onunla müharibə eləmək caizdir. Müəmmadan müəmma doğdu. Necə? Bəlkə də muxtarın qadınlarının ondan ayrı qalması bir tələdir. Nə tələ? Nə müəmma? Hələ bilmirəm. Bircə bunu bilirəm ki, bizim muxtarın ailəsi ilə xoş ya pis rəftarımız bizi bütün cəmaatın yanında div və ya mələk kimi göstərə bilər. Yox, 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 zəhmətinizə razı deyil, Ivano.
Buyurun, çadırın kölgəliyində İraqın yandırıcı günəşinin sancmasından amandasız. Məndən kim danışır? Musab İbn Zübeyir. Cənab Musab, İraq günəşi qəribləri yandırır. İraqlılar üçün həmin yandırıcı günəş ana qucağı kimi istidir. Həyat bəxş eləyir, ürəyi isidir. Belə çıxır ki, İraqda qərib bizik, hə? Siz Hicazdan gəlirsiniz. Qərar sizindir. İraqda yatsız yoxsa doğma? Əriniz bizi məcbur eləyib ki, İraqa qoşun çəkək və elə bir müharibəyə daxil olaq ki, ata və qardaş qırğınıdır. Muxtarın sizlə döyüşməyə fikir olsaydı, dərhal Hicaza qoşun çəkərdi. Hicaza qoşun çəkməyib? Ağac və çomaqla Beytullah Həramın səhninə tökülüşü vurublar, aparıblar, qarət eləyiblər. Kəbə əminəmanlıq hərəmidir. Kəbənin səhnində döyüşmək haramdır. Haşimi Seyidini xilas eləməyin adı. Səncə qoşun çəkməkdir? Banu, sizin kəssab, yalancı, sehirbaz və qanışan ərinizin hərurada beli yerə dəyib. Siz bizim əsirimizsiz. Niyə fatihlər kimi danışırsınız? Hər yerə yıxılanın adı məğlubiyyət deyil, cənab Musəb. Muxtarı mənim kimi tanısaydınız, heç vaxt öz ayağınızla Küfəyə gəlməzdiniz. Sizin əqidə və düşüncələriniz təəssüf edicidir, Banu. Siz bizim qonağımızsınız. Ədəb və müsəlmanlığın qaydaları hökm eləyir ki, qonağın hörmətini saxlayaq. Küfə evimizdir. Siz qəsibkarsınız ki, ev sahibinin icazəsi olmadan evə daxil olmuşsunuz. Həm də özünüzü ev sahibi hesab elədiyinizə görə. Bu acı dilinizlə mənə əsəbləşdirə bilməzsiniz, Banu. Biz müsəlmanıq və belə bir hədələyici şəraitdə səbir və şükür eləyirik. Və əlbəttə ki, təvəkkül. Yəbnəhür, bu xanımı mühafizə eləyərək Küfəyə aparın və muxtarın evində yerləşdirin. Müsəlman olduğunuza inandığınız üçün icazə verin, ərimin yanına gedim. Olmaz, xanım. Bu ağılsız düşüncələrinizə görə şəri cəhətdən sizin muxtarın yanında olmağınıza icazə verilmir.